Ukraynanın turistik mərkəzi sayılan Truskavet şəhərində Müslüm Maqomayevin xatirəsinə həsr edilmiş 3-cü beynəlxalq vokal müsabiqəsi keçirilib. Müsabiqənin təşkilatçıları Ukraynada fəaliyyət göstərən Müslüm Maqomayev adına Azərbaycan Mədəniyyət Mərkəzi və Truskavet şəhər meriyasıdır. Müslüm Maqomayev həm klasik opera, həm də estrada musiqisini özündə birləşdirir. Biz də istəyirik ki, bizim istedadlar Müslümün kölgəsində böyüsünlər və inkişaf etsinlər. Bu müsabiqə onların peşəkar inkişafına yaxşı təkan olacaq. Mən çox şadam ki, bu müsabiqə məhz Truskavetsdə artıq 3-cü dəfədir keçirilir. Bütün çətinliklərə və koronavirusa baxmayaraq istedadlar yenidən Truskavetsə özlərini göstərməyə gəldilər. Pandemiya müsabiqənin keçirilməsinə də öz təsirini göstərib. Bütün seçmə turlar onlayn keçirilib, final mərhələsini isə canlı olaraq yalnız münsiflər heyəti və kütləvi informasiya vasitələri nümayəndələri dinləyib. Tamaşaçılar isə final mərhələsini də onlayn şəkildə izləyib. Münsiflər heyətinin üzvləri Ukraynanın xalq artistləri Qurban Abbasov və Aleksandr Diyaçenkonun sözlərinə görə, bütün çətinliklərə baxmayaraq müsabiqənin geçirilmesi çok vacibdir. 60'a can olan konkurslardan biz 15'ini seçmeliydik. Böyle bir sesi ancak o kadar güzel sesler vardı. Ukrayna'da olan cavan uşaqların operin sesleri o kadar uşaqlar olmaya bakmadan biz 15 sesi seçebildik. Bu büyük hoşbaxtlıydı ki bizim meşhur Azerbaycan müğənnisi dünyada tanınmış Müslüm Maqomayevin həmişe onun səsi dünyadan gəldiyi kimi biz də bu konkursda Ukrayna bunu göstərməyə həmişə çalışmışıq. Bu da bizə alındı. Konkursa mala Ukrayna, как и во всём сейчас мире, всё идёт в онлайн, в интернете. Ukraynada da bütün dünyada olduğu kimi indi müsabiqələr çox azdır. Hər şey onlayn rejimdə keçirilir. Biz isə bunu canlı edə bildik və çox istedadlı, maraqlı gənc müğənniləri yığa bildik. Ən əsası isə budur ki, bu müsabiqə Müslüm Maqomayevin xatirəsinə əsr olunub. İnsanlar bu böyük ifaçının repertuarını dinləyəndə anlayır ki, əsl estrada, əsl sənət nə deməkdir. Musiqi aləmində ən prestijli, dünyada isə ən böyük konsert zallarından biri olan Carnegie Hall konsert zalının prodüserlərindən biri də Müslüm Maqomayevin xatirəsinə həsr edilən müsabiqəni izləyib. Prodüser Irina Samsoninkanın sözlərinə görə o burada yeni istedadlar axtarışındadır. Mənim üçün bu müsabiqənin tərəfdaşı olmaq çox böyük şərəfdir. Fikrimcə bu müsabiqə Ukraynada yeganə, sözün əsl mənasında peşəkar müsabiqədir. Burada böyük sevinclə iştirak edirəm, ən yaxşıları seçirəm və bu istedadlar üçün böyük səhnələrə qapılar açıram. Müslüm Maqomayevin xatirəsinə həsr edilmiş 3-cü beynəlxalq müsabiqənin keçirilməsində Azərbaycan Respublikasının Diasporlarla İş üzrə Dövlət Komitəsi və Azərbaycan Respublikasının Ukraynada səfirliyi dəstək olub. Azərbaycan və Ukrayna burada bir daha təsdiqlədi ki, biz də dostuq, biz partnyoruq, bizim mədəni əlaqələrimiz həmişə inkişaf eləyəcək, bütün çətin durumlara baxmayaraq, musiqi, mədəniyyət həmişə bizi birləşdirəcək və bir-birimizə daha yaxın eləyəcək. Müslüm Maqomayevin da dahi, bizim Müslüm Maqomayevin ruhu da yəqin ki, bu günlərdə şad olub. Ukraynada fəaliyyət göstərən Sokar Energy Ukraine şirkəti və müxtəlif diaspor təşkilatları da müsabiqə iştirakçılarını mükafatlarla təltif edib. Fuad Əliyev, Yaşad Eminov, Real TV, Ukrayna Bürosu.